Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Binəcərdə 92-170 marşrutlarından 100-150 metr məsafədə 2.5 slotun içində 4 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlar ev qismət eləsin, buyurun baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə satdırıram, evi evliyəsi özünə şəxsi inşa elətdirdiyi bir evdir. Çoxdanın tikilişi, inşa olunmuşu bir evdir. Yola da yaxın ərazidə yerləşir. Bura həyət, yəni sahəsidir. Maşın girən həyəti var, arıza. Da evin böyründə haradasa yarım sot həyəti də var. Bura giriş darbazasıdır. Rahat həyətinə maşın girir. Gördüyünüz kimi normal maşın girən həyəti var. Keçən indi böyürdəki torpaqla da həyət yəni sahəyində də tanış olaq. Burada da təxminən haradasa yarım sot həyəti var. Eviyyəsi burada əlavə toyuq cüzə saxlayır. Həyətində də əlavə burada santar qovşağı ilə bir də qladovkası var. Burada həyətindəki santar qovşağıdır. Burada əlavə qladovkasıdır. Həyətiyanın ətrafı yenə də çəkirəm. Bura yenə qeyd edirəm. Toyuq cüzə saxlamaqsı nəzərdə tutulmuş dişlisidir. İndi keçən evin içi ilə tanış olağın. Evin raşotkaları da vurulub, qoşadaşdan inşa edilib. Yenə qeyd edirəm. Ev çoxdanın oturmuş evidir. Hörmətli izləyicilər, YouTube-da ses alanındakı kanalına daxil olun. Kanala daxil olandan sonra videolar bölməsi var. Videolar bölməsinə daxil olsunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz, baxa bilərsiniz. Həm də evlərə baxan zaman kodları nəzərdən keçirməyiniz yaddan çıxmasın. Keçən indi evin içində tanış olağın. Girən kimi burada zara daxil oluruq. Zanın genişi eyni haradasa təxmini 4 metrdən çox olar. Birbaşa buradan zala daxil oluruq. Kombi sistemləri hamısı qaydasında. Demək, burada bir uşaq otağıdır. Bir yataq otağı burada. Zalı təxmin arzı 28-30 kvadrat olar. Bir yataq otağı da buradadır. Bir 16 kvadratlıq yataq otağıdır. Buradan mətbəxti. Hörmətli izləyicilər, evin demək olar yüngülvari kosmetik xərciyə ehtiyacı var. Bunu nəzərdə çatdırın. Biləsiniz, çoxdan inşa olunmuş, təmir olunmuş bir evidir. Demək, burada da əlavə sanuzeldir. Yəni, hamamdan santar qovşağı bir yerdədir. Hörmətli izləyicilər, abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Abunə olan zaman zınqrob adlı bildirim işarəsini cəmi bir dəfə aktiv edin ki, hər satışa çıxan evlərdən xəbərdar olasınız. Hörmətli izləyicilər, demək bu evin start qiyməti 65 mindir. Real alıcı olsa başdakı nömrə ilə əlaqə saxlayın. Birbaşa yiyəsi ilə görüşləyəcək. Hörmətli izləyicilər, abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlar ev qismət eləsin, kim alsa Allah xeyrin versin. Amin.